Elton Hüseyin Əliyev toyu pulsuz apardı. Hələ üstəlik 1000 manatla pul yazdırıb. Axşam Az xəbər verir ki, bu sözləri şair Nazilə Səfərli 7 canlı proqramında deyib. Aparıcı Vüsalə Əlizadə şov nümayəndələrinin onun oğlunun toyunu yazdırdığı pulun məbləğini açıqlayıb. Vasif Məhərrəmli, 1000 Nadir Qafarzadə, 1000 Damla, 1000 Nazənin, 1000 Günhan Həsənli, 1000 manat Tünzali Ağayıbla, 1000 Xatirə İslam, 1000 dollar pul yazdırıb. Aşıq Zülfiyə 500 manat, Manaf Ağayev isə 2000 manat pul verib. Nazilə Səfərli digərlərini təsdiqləsə də Manafın 2000 manat pul yazdırmasına etiraz edib. Orada 2000 olmayıb deyə o bildirib. Qeyd edək ki, şairin oğlu Nurlan Nurani adlı xanımla ailə qurub.